flagmanlık göze geldi, yandı bayrağın hepsini. Bayrağı yanandan beri yanıbdı tağın hepsini. Affadı cüddiyen zərin, perfe çekmez nəzərin. Gel adı gəlsə Xəzərin, sancır dalağın hepsini. Xalq komandasıdır kişi, affadayı bazar keşi. 30 nəfər azar keşi ola uzağın hepsini. Ümidi hər zaman qıran, gəl ki var haqq qazandıran. Bizə əxlaqsız anqıran uzun qulağın hepsini. Ağ qarası mərəkədir, yediyi haram tikədir. Futbolumuza ləkədir qarası ağın hepsini. Ağı əməli yaradır, qarası keçmiş yaradır. Həm maykası ağ qaradır, həm darbalağın hepsini. Vardı neçə müsafiri, Əşrəfoğlu müasiri. Var Süleymanov Tahiri, yoxdur marağın hepsini. Gələcəyi görünmür, keçmişi də silinmir. Ha baxırsan, bilinmir dalı qabağın hepsini. Gözünün oxudur Xəzər, çünki Xəzər əngi nəzər. Elə ilk günlərdən əzəl Xəzərdir dağın hepsini. Tofiq düz verdi sənətin, ağ qaraların qiymətin. Bundan sonra gələ çətin bir də sorağın evçünün. Yazıldı ağ əməlinə qara barağın evçünün. Tarixindən və bağrından getməz bu dağın evçünün. Atı, sən mənə neyə evçünün azıq köşələri? Nə olur ki, oğlum? Kubok ala bilmirik, çempion ola bilmirik. İldə bir dəfə Avropa çempionatlarına gedə bilmirik. Mən özüm onu oliftdə ala bilmirəm. Məktəbdə hamı mənə lağı qoyur. Hörmətdən düşmüşəm. Hörmətdən düşmüşəm.